Kerküküller için her bayram namazı sonrası mezarlık ziyareti bir gelenek halinde. Kerküküller ve özellikle de Türkmenler akrabalarının mezarlarını ziyaret etti. Kerkük'teki mezarlıklara akın eden vatandaşlar, vefat eden yakınlarının mezarı başında Fatiha Suresi okuyup dua etti. Mezarlıkları ziyaret eden vatandaşlar, Ramazan bayramının tüm Irak halkı ve özellikle de Türkmenler için hayırlara vesile olması dileğinde bulundu. Biz geldiktir belgavada ne yadımıza düşer ölülerimiz. E, Kur'an'da yani hadiste de Yetəs üzərlətsəmə o ölü şaxı səni bəklərir, görər də səni. Bunu anlamışıq qozalarımızda. Namaz qıllıq, namazdan sonra xutbədir. Xutbadan sonra çıxarıq. Arkadaşlar bayramlaşıb bir-birindən qardaşlar. Görüşlər, ondan sonra gözəl belə çəfimizə görə qialıq türbəliğə bir Fatiha oxuruq öllərimizin ruhuna. Ondan sonra dönəqə va gözəl bayramaşımız buraxırıq. Səbəh erkən erkən. Hər kə bayramaşınır, gözəl. İşte hər zaman belədir. Hər il belədir inşallah.